Moskva kreyserinə vurması Rusiya üçün mühüm itkidir. Bu gəmi 2008-ci ildə Gürcistanın atəşə tutulmasında iştirak edib, 2014-cü ildə Kırımın ilhaqı zamanı aktivlik göstərib. 2016-da Suriyaya qarşı döyüşlərdə iştirak edib. Kreyserin əsası 1976-cı ildə Ukraynanın Nikolayev şəhərində qoyulub, 1983-cü ildə istismara verilib. Ukrayna Odessa səsi qoyulan kreyserin elə Ukrayna ərazisində də fəaliyyətinə son qoyuldu. Moskva flaqman gəmisi Qara dənizdə onmasının onurğa sütunu idi. Kreyserdə radar sistemi var idi. 100 kilometrlərlə məsafədən təyyarələri təsdiq edib məlumatı ötürürdü. Bu səbəbdən Ukrayna üçün kreyserin məğfi mühüm hadisədir. Artıq Ukraynanın Kharkiv, Odessa kimi şəhərlərinin atəşə tutulma təhlükəsi azaldı. Hətta Zelenski buna ironiya ilə münasibət bildirdi ki, Ukrayna üçün təhlükə yaradan şəxsi heyətin ixtisarına yalnız sevinə bilərik. Faktiki olaraq 496 nəfərin taleyi bəlli olmasa da, istənilən halda artıq onlar döyüş qabiliyyətində değillər.